Ukraynadakı vəziyyət Vaşinqtonda Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenlə Almanya kansleri Olaf Scholz arasında görüşün əsas müzakirə mövzularından biri olub. Ağ Ev rəhbəri Almanya hökumət başçısının Kiyevə dəstəyini yüksək qiymətləndirib. O, Scholz'un Ukraynalılara hərbi dəstəkdən əlavə böyük mənəvi dəstək də verdiyinə diqqət çəkib. Birləşmiş Ştatlar prezidenti kanslerin Almanyanın müdafiə xərclərinin artırılması və enerji mənbələrinin şaxələndirilməsi istiqamətindəki səylərini də qeyd edib. Öz növbəsində kansler Olaf Scholz Ukraynadakı vəziyyətlə bağlı Amerika Birləşmiş Ştatları ilə səyləri koordinasiya etdiklərini bildirib. Hökumət başçısı lazım olduğu qədər Ukraynanı dəstəkləməyə devam edeceklerini bir daha beyan edib. Yeri gelmişken Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken Ukraynaya 400 milyon dolar həcmində yeni yardım paketinin ayrıldığını açıqlayıb. Paketə əsasən reaktiv yaylım ateşi sistemleri üçün hərbi sursat komplektləri, Bradley piyadaların döyüş maşını üçün sursatlar, eləcə də mobil körpü transportörları daxildir. Fərda Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər.